İllərdir ingilis dilini öyrənməyə çalışıb öyrənə bilməyənlər. Fərqli-fərqli vədlərə bir ay ingilis dili öyrədirik, 2 ay ingilis dili öyrədirik, 4 ay ingilis dili öyrədirəm kimi Məcəhsətə qoşulan, lakin yerə də uğur əldə edə bilməyən insanlar, mənə diqqət edinlərsinlər. Bəlkə səhifəmdə yenisiniz, amma sizdən çox xahiş edirəm. Bugünkü mövzuda daxil olmaqla növbəti 5 videonu, toplamda 6 videonu, hərəsini 4 dəqiqə olmaq şərti ilə dinləyin və 24 dəqiqə ərzində ingilis dilini illərlə öyrənə bilmədiyiniz və doğru bildiyiniz yanlışları mən siz üçün izah eləyəcəyəm. Və əmin olun ki, bu 6 videoda dediklərimi həyata keçirsəniz, sərbəst, rahat, səlis şəkildə ingilis dilini olacaqsınız. İlk mövzumuz. İndiyə qədər səhifəmə qatılan izləyicilər, indiyə qədər paylaşdığım 500-dən çox videoya baxaraq artıq bilirlər ki, mən dil öyrənməsinin dinləmə metodu ilə olmasını tərəfdariyam. Niyəy görə? Gəlin yəni, içöncə buna baxaq. Baxın yoldaşlar, hər dəyəmə deyirəm, bir bənzətmə verirəm. Məsəl üçün siz çıxmısınız bir maşın yarışına və sizə ilk təklif bu olunur. Sizə keyfiyyətcə və brendcə ən geridə qalmış bir maşın verəcək. Amma buna rəğmən yanacağınız ən son keyfiyyətli premium bir benzin olacaq. Biz sizə istəyirik ki, finish xəttini birinci çatasınız. Sual: Bunu edə bilərsinizmi? Məncə cavab aydındır. Əlbəttə ki, yanacağınız nə qədər keyfiyyətli olsa, maşın brendiniz keçmiş olduğuna görə siz ən son Ferrari ilə yarışa bilməyəcəksiniz. Yaxşı, bəlkə siz fərqli təklif verirlər. Bu dəfə deyirlər ki, sizə ən son model Ferrari verəcəyik. Ancaq yanacaq baxımından təəssüflər olsun ki, ən keyfiyyətsiz yanacaqla sizi təmin edəcəyik və finish xəttinə birinci çatmağınızı istəyirik. Edə bilərsinizmi? Cavab məncə yenidə aydındır, xeyr. Çünki eyni Ferrari, ancaq yüksək yanacaqla təchiz edilmiş Ferrari sizdən öncə finish xəttinə çatacaq. Demək bizə nə lazımdır? Finish xəttinə birinci çatmaq üçün həm ən son brend maşın, yəni Ferrari, həmçində keyfiyyətli yanacaq. Yaşı bu misalı niyə verdim? Baxın, ingilis dilini öyrənməsi də eyni buna bənzər yoldaşlar. Dil öyrənərkən siz ilk öncə doğru metodla, yəni mühərriklə və keyfiyyətli yanacaqla, yəni yetəri psixoloji hazırlıqla silahlanmalısınız. Bunlardan biri olmazsa yoldaşlar, idanın ki fərqi yoxdur siz neçə ildir kurslardasınız. Hətta o o dildə danışan ölkədə vaxt keçirmisiniz. Siz yenə də bu dili öyrənə bilməyəcəksiniz. Ölkəmizdə bu günləri müşahidə olunan mənzərə budur. İnsanlar yüzlərlə, minlərlə fərqli-fərqli kurslardadılar. Və kursların hər biri hərəsi bir iddiyada olunur. Biri deyir 1 bir ay öyrədərir, biri deyir 3 ay öyrədərir, biri deyir 6 ay öyrədərir. Biri deyir bizdəki metod budur, biri deyir başqadır. Və təbii ki, sizlər buna gedirsiniz, mən şahid oluram. Laçın hər nəticə. Çox hallarda nə baş verir? 1 ayda insanlar kursu tərk edir. 3 ay tərk edir. Biri motivasiyadan şikayətlənir, biri iradəsizlikdən şikayətlənir və sairəvəs. Niyə? Çünki yanacaq yerində deyil. Verətdə ki bəzən təəssün olur uşlaşlar. İnsanlar doğrudan da iradəli şəkildə 1 il, 2 il səbr edib o kursa gedirlər, lakin mühərriş səhv olduğuna görə, doğru metod olmadığına görə yenə də uğur qazana bilmirlər. Baş qısaca bu videoda mən bu mənzərəni sizə göstərdim. Mən növbəti 5 videomda doğru mühərriçinə şəkildə olmalıdır. Yəni sözləri necə öyrənməli, ingilis dilini də qrammatika necə öyrənməli və doğru metod necə olmalıdır və psixoloji hazırlıqdan mən danışacağam və o 5 videonun sonunda artıq yoldaşlar bütün həqiqətlər sizə dil öyrənməsi ilə bağlı acıh olacaqdır. 2-ci mövzum yoldaşlar, ingilis dilində sözləri necə şəkildə öyrənmək olacaq, hər birinizi gözləyəcəm. Self study paketi barədə ətraflı məlumat əldə etmək üçün bize müracaat edin